Sentyabrın 1-i səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Zod istiqamətindəki bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqələrinə qarşı zərbə puası tətbiq edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib, nəticədə daha 2 hərbi qulluqçumuz yaralanıb. Hazırda qeyd olunan istiqamətdə bölmələrimiz qətiyyətli cavab tədbirləri görür. Xatırladaq ki, Müdafiə Nazirliyinin bundan öncə yaydığı məlumatda Ermənistan Silahlı Qüvvələri bölmələrinin Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən açılan atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Tağıyev Məhəmməd Ramizoğlunun da yaralandığı qeyd olunub. Qarşı tərəfin təxribatı nəticəsində yaralanan hərbi qulluqçumuza dərhal ilkin tibbi yardım göstərilib və o hərbi tibb müəssisəsinə təxliyə edilib. Hazırda qeyd olunan istiqamətdə mövqələrimizin atəşə tutulması davam edir. Bölmələrimiz cavab tədbirləri görür. Bildiririk ki, Ermənistan tərəfinin törətdiyi təxribatın nəticələrinə görə bütün məsuliyyət məhz bu ölkənin hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyinin məlumatında bildirilir.